bura. Gəsən vitrinin yaxşı idi. Doğrunamır ha? Hətta ağa. Burası, inci vitrinin başınız nə idi? Bura civilər burası. Benim daha bir şey idi ama. Sıçmadı, yaxşıdır. Ama bir söhüş olsun trekin başlığında. Ama bu rapin tərzinin məğzini anlamaq üçündür. Ne üçündür? Rapin məğzini anlamaq üçündür. Sevirəm bu rap tərzini, anlaya bilmir tərz məqsini. Yoxdur müəllimim, amma öyrənirəm mən bu rap dərsini. Gəzirəm dəstəmlə, iyi bitib girib əylənirik biz. Yakıyoruz ortamı edirik, dəli kim freestyle gecə yenilənirik biz. Mənim səsmə bəsmə söz ola bilməz, mənlə batıl sana gərgin dərs. Bütçən sevirib başımıza varacaq, bizlə oynamayın başımızı bıraçıq. Ola bilər cibimiz boş, amma ki, ola bilməz boş bilmiz. Necə ki sizin bizə attığınız dislək, necə gəldi bizə siz boş kimi. Gün olacaq o gün ki gəzəcəyi tiblər keş alarkən, şeş alarkən. Ətraf olacaq tibin əllən dolu full alarkən, meç alarkən. Dolacaq ciblərə beçlər, gecələr dolacaq yanımıza piçlər, necələr. Özümüzə qardaş deyib arxamızda danışanlara basın faktı artıda.